İnşallah. Ağdamalılar həsrətlə gözləyir. Ordumuza arxeyinək, elimizə, obamıza, Göytəpə kəndimə gedərəm. Sevinərəm, fəxr eləyirəm ordumuzla, prezidentimizlə. Allah hamısının köməyi olsun. Biz möhtərəm prezidentimizin səyahəsinə, rəşadətli ordumuz səyahəsinə bugün hal-hazırda öz torpağımızda, öz yerimizdə, öz vətənimizdəyik. Erməni kimdir ki, erməni bizi qorxuda qaçırdı? Erməni hansı təşkilata, hansı məhsiyə, hansı işə yarayır? Erməni bıçağı atan, terrorçuluqla, oğruçuluqla, əyriçiliklə, ondan sonra nə tədirim, zoraçılıqla əldə elədiyi torpağı indi şükür Allaha, rəşadətli əskərimiz bir-bir pillə-pillə qaytarır özümüzə. Bayrağımız möhtərəm prezidentimizin sayəsində harada yüksəkliklər var, orada dalğalanır. Hansı yüksək zirvələr var, orada bizim Azərbaycan Qarabağ bayrağı dalğalanır. Allah Türkiyə xalqına da dəyməsin. Bu elə bu sözdə arada deyim. İzmir faciəsinə görə, İzmirdə olan zəlzəliyə görə qardaş Türkiyə xalqına dərin başsağlığı verirəm. Ona başsağlığı diləyirəm. Allah bugündən belə onlara pis gün göstərməsin. Allah onların da üstündə yar olsun. Allah prezidentimizə dəyməsin. Saldatlarımıza dəyməsin. Qadın hanım, mənim özüm döyüşçü olmuşam. Mənim özüm müharibə veteranıyam. Mənim özüm şəhid başıyam. Mən bugünləri öz yerimdə, öz torpağımda, öz xalqımda, öz yerimin, yurdumun içində oturmuşam. Kimə görə? Rəşadətli saldatlarımıza görə, prezidentimizə görə. Yaşasın prezidentimiz, yaşasın əskərlərimiz. Qarabağ Azərbaycanındır, Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan. Mən bir ehtiyatda olan zabit kimi onu deyə bilərəm ki, bugün şükür Allaha, güclü nizam nizamlı ordumuz var, güclü iradəli ali baş komandanımız var, ordumuz zəfər çalır cəbhədə. Mən də bir köhnə zabit kimi, ehtiyatda olan ikinci qrup Qarabağ əhli kimi, baş leytenant kimi hər zaman Ali Baş Komandanın çağırışına hazıram. Qeyddən də keçmişəm. Nə vaxt Ali Baş Komandan əmr versə döyüşə hazırlam. Ballarım da yanında, evimizdə, yaşayırıq, təsərrüfatımız. Evladımın biri, indi bu dəqiqə xırda heyvanlarımız var, onu sahədə otarır. Bir oğlum da hərbi akademiyədə oxuyur. O da yeni qayıdıb cəbhə bölgəsindən, o da xidmətdədir bu dəqiqə. Hamılıqla, canımızla, qanımızla bu vətənə biz bağlıyıq. Bu vətən bizimdir, bu torpaqlar bizimdir. Yağı düşmənlərin ərazimizdən qovulmasına inşallah saylı günlər qalıb. Nə qədər ki cəbhədən şəhidlər gəldikcə, vətən səngəri bərkiyir, vətən evlatları bərkiyir, düşmənə nifrətimiz birə beş artır. Biz yenə deyirəm, hər zaman Ali Baş Komandanın ətrafında birləşmişik, bir yumruq kimi erməniləri Ali Baş Komandanın dediyi kimi iti qovan kimi qovacaq. Ölkəmizdən sərhədlərimizin bütövlüyü təmin olunacaq. Biz yenə Şuşamızda, Ağdamımızda, Füzulidə, Laçında, Kəlbəcərdə, Qubatlıda, bütün işğal olunmuş ərazilərdə yenə firavan yaşayacaq. O babalarımızın, o şəhidlərimizin ruhu şad olacaq onda. Dədi hal-hazırda. Birinci Allah canını sağ eləsin ki, bugün bizi yad eləyib, gəlib belə çəkilişlər aparsanız. Müharibə başlayan gündən bir nəfər olaraq bu qəsəbədən heç kim bir tərəfə çıxmıyor. Düzdür, bu erməni faşistləri üstümüzə bomba yağdırsa da onun heç bir əhmiyyəti yoxdur. Bir cənab prezidentimizə, Ali Baş Komandanımız İlham Əliyevə, ondan sonra ordumuza, orada olan əskərlərimizə güvənərək bugün deməli bu qəsəbədən heç bir tərəfə çıxmamışıq. Hər kişdə öz təsarifatı ilə, ondan sonra öz işi ilə, öz gücü ilə, ondan sonra müntəzəm olaraq gedib gəlir. Bu gördüyünüz də mənim nəvələrimdir. Qonşum İmran kişinin nəvələridir. Yəni biz heç arada çıxası deyirik. Lazım gəlsə, eşidirsən, cənab prezidentimizin fərmanın əmrini gözləyirik. Silah götürüb gedib o erməni faşistləri ilə vuruşmağa hər vaxt, hər zaman hazırıq. Allah köməyiniz. Başqa danışmaq istəyən var? Mən də bir şey yoxdur. Mən də şəxsən ordumuza, vayenilərimizə, arxeynəm oturmuşam burada, heç ara getmirəm. Həmişə də evinizdə, eşiyimizdəyik.
Benim şahsen oğlum yaralanıp saat kılçından kelpeyle yaralanıp. Yine de ben korkmam. Laf şahsen ben özüm de bu saat döyüşmeye gitmeye hazırım. Hiç neden korkmuram. Ermeni gelet edilir. Hiç kim korkmur burada. Allah atalarda, neynelerde bizim korkumuz yoktu. Hiç neden korkmuram. Allah ordumuzu korusun. Allah devletimizi korusun. Allah prezidentimize değmez. Amin. Biz prezidentimizle fakir ediyoruz. Allah onu canını sağ olsun. Allah ordumuzu sağ olsun. Amin. Allah siz ordumuza değmesin. Ordumuza arkalanırız. Biz hiç oraya gitmemişik, gitmeyecek de. Allah prezidentimize değmesin, ordumuza değmesin. Biz burada gezerken bazı evlere mermiler düşürdü. Onu sizi korkutmuş ki. Soğuk mermiler düşürdü. Sayısız hesapsız mermiler düşürdü. Demek olar ki müntezem şekilde Gündəlik, Ağdam rayonu, Quzanlı, İmamqulu, Bəyli, Çullu qəsəbəsi. Biz hal-hazırda yaşadığımız burada 189 nömrəli qəsəbədir, yeni qəsəbədir. Bura Quzanlı kəndinə yaxın olan yerdir. Gündəlik deməli o gün olmur üçün səhər saat 6-dan başlayıb axşamacan erməni faşistləri bura cəmaatı güllə boran eləmir. Ona baxmayaraq biz cənab prezidentimizə arxayınıq. Hər gün televizorda səhər axşam onun xəbərlərini gözləyirik. Onun səbirsizliyi ilə gözləyirik ki, haçansa dəyəcək Ağdam rayonunun presənin kəngərlisi erməni işğalçılarından azad olubdur. Onda gedib şəxsən mən özüm eşidirsən, gedib o torpağı dilimlə yalayacağım. O torpaqda, yəni gedəndən sonrasına arz eləmişəm ki, gedim o torpaqda bircə gün yaşayayım. Allah Tala ondan sonra mənim ömrümü deməli kəssə də ondan sonrasını alsa da ölsəm də dərdimiz olmaz. İnşallah Allah xeyir. Bizim Allah Tala ömrümüzdən kəssin, cənab prezidentimizə çalasın. Ordumuza. Bugünkü gündəkin eşidirsən, cənab prezidentimizin sahəsində bizim əskərlərimiz erməniləri it kimi qova-qova aparıbdı, öz yerlərindən keçiribdi. Gəlib Yerevana da çıxacağıq. Allah prezidentimizi, ordumuzu orada döyməm hərbiçi yeznəm var. 18 ildə hərbi xidmətdədir. Yerin demirəm, o məxvidir. Amma ermənilərə qarşı bugün müharibə başlayandan deməli, gecəli, gündüzlü döyüşdədirlər. Biz də onların arxasında durmuşuq, ordumuzun arxasındayıq. Nə lazım olsa canımızla, qanımızla, ondan sonrasında şəxsən lazım olsa orqanlarımızla ordumuza verməyə hazırıq. Allah ordumuzu qorusun. Amin. İnşallah hər şey yaxşı olar. Gün o gün olsun, qutarsın dava, dağılsın bulutlar, açılsın səma. Bu ermənilərin üzərində onsuz da qələbə çalacaq. Qələbəmizi çalalım. Hər bir vuruşan, hər bir döyüşən oğlanlara bizim ürəyimiz qurban, canımız qurban. Hər bir, hamısı sağ salamat qayıtsın, gəlsin öz ailələrinin, evlərinin üstünə qayıtsınlar, gəlsinlər bu şanlı şöhrətli Azərbaycanda bu qəşək qızların ailə vursunlar. Biz onların toyunda iştirak edirik. Amin. Şəhidlərimizə rəhmət eləsin. Qəbrlər nurla doldu. Amin. Şəhid nəzir, şəhid nəzir.